Bakının küləyidir, yellənir saçlarını İstanbulda. Axı, gedəndə özünə aparmışdım. Paltarlarını, Bakının küləyini, günəşini, qarını. Bir-iki isti xatirə də qoymuşdun çamadana, üşüməyəsən deyə oralarda. Kiçik, küləkli şəhərin ipək saçlı qızı, necə keçir günlər qoskoca İstanbulda? Xəzan dolu sonbahar, soyuqdur havalar. Gölməçələrdən su içirmi kimsəsiz pişiklər? Çay mı içirsən? Türk qəhvəsi. Yeri gəlmişkən dün qəhvə ətirli yağış yağırdı burada. Əllərin cibində dolaşar küçələri. Şəklini çəkir beynindəki sərxoş rəssam. İçimdə səni görməyə arzusu. Şeir yazıb gecələri dua kimi oxuyuram Allaha. Axı ondan yaxşı başa düşən yoxdur məni burada. Mən Bakıda, sən İstanbulda. Dalğalanan saçlarınla dayanıb boğazda dənizi ütüləyən gəmilərə baxırsan. Mən müşfiqi vərəqlədikcə hər qarxanda, bəlkə də həmin vaxt can yücə duyursan. Kaş şehirlərdən körpü atmaq olaydı şehirlərə. Şehirlər qalib gəlirdi şəhərlərə. İkimiz də darıxırıq sənin üçün. Mən, bir də Bakı. O küləklə başını qatır, mən gəlişini xəyal etməklə. Nə bilim, belə yaxşıdır bəlkə də. Çünki sevmək biraz iddiadır, biraz imtinadır, biraz da uzaq olmaq. Sən ayrı ölkədə, mən ayrı ölkədə. Belə yaxşıdır.